Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Artıq 3 ay yaxındır ki, video çəkmirdim müxtəlif səbəblərdən. Ən başlıca səbəbi təbii ki, özümüzə biraz vaxt ayırdıq. Prezident gəldi, yay tətili idi. Artıq havalar soyuyub, artıq payız fəslidir və düşünürəm ki, yenidən videolara gəlməyə vaxtıdır. Təbii ki, bu ara mən trade edirdim, amma bilirsiniz ki, mən əsas Forex traderam, yəni gündəlik olaraq trade traderam Forex-da, gündəlik olaraq trade traderam. Futures arada bir trade edirik. Təbii ki, gözləyirik ki, Bitcoin və digər altcoinlər nisbətən daha da ucuzlaşsın ki, spotda alıb müəyyən müddətlik hodl edək və yaxşı gəlir qazanaq. Deməli belə. Başlayaq, uzatmıram, başlayaq. Başlayaq birbaşa analitikaya. Bilirsiniz ki, mən deməli əsas 6 alətə analiz edərək daha sonra proqnoz edirik. Yəni nələr baş verəcək deyə birjada. Gəlin, bilirsiniz ki, deməli USDC-nin dominantlığıdır, Bitcoin-in dominantlığıdır, Azers-in dominantlığıdır, Bitcoin özüdür, S&P 500-dür və dolların indeksləridir. Təbii ki, ilk növbədə bilirsiniz ki, bunların hamısı, yəni mənim üçün, mən birinci olaraq həmişə dolların indekslərini analiz edirəm. Deməli, bunları deyim bir-bir, əvvəlki videolarda demişəm, S&P 500, 500, top 500 Amerika şirkətinin deməli, səhmlərinin ümumi indeksləridir. Bitcoin zaten bilirsiniz. Azers.d istəyirsiniz bunu belə simvol olaraq da yazın. Siz görəsiniz. Azers.d yəni deməli top 125 kriptonun top 10 çıxmaq şərti ilə yerdə qalan top 125 kriptonun dominantlığıdır. Bu bizə lazım olur. Yəni deyəcəm nəyə görə? Bu Bitcoin-in dominantlığıdır bilirsiniz. BTC.d bu da USDC-nin dominantlığıdır. Əvvəllər mən USDT-nin dominantlığına baxırdım, Tether-in dominantlığına baxırdım. Daha sonra onun qrafikində nisbətən fərqliliklər və yaxud da səhvliklər deyim olduğuna görə keçmişəm USDC-nin dominantlığına. Bu daha düzgün göstərir mənim üçün. Okey, gözləmədən keçək biz, deməli, birinci dolların indeks dəyərinin deməli, analitikasına. Doların indeksləri bilirsiniz ki, biz keçmiş videolarda da baxsanız görərsiniz ki, haradasa bu ilin əvvəlləri idi səhv edilməmsə ki, doların indeksləri zaten mən 120 bənd səviyyəsi, yəni ən azı bu səviyyəyə gəlib çıxacağını deməli, ehtimal edirəm, yəni bu hissələrə. Hələ ki, görürsünüz ki, burada uptrend gedir və çox strong uptrenddir, yəni çox güclü uptrenddir, yəni burada müəyyən bir balaca time frame-lərdə deyil də, H4-də, H12-də nəsə yaranıb, nəsə balaca korreksiyalar verə bilər. Amma uzun müddət olaraq, hələ ki, görürsünüz burada, məsəl üçün, signal var, baxın, bu monthly-də yaranıb, görürsünüz, bax, burada signal var, yəni burada gücü yoxdur, burada artıq xəttlər kəsişib və nisbətən RSI indikatorunda ucuzlaşma baş verib, daha doğrusu düşmə baş verib, ona görə burada temp azalmışdı və, okey, deyək ki, aşağı gəldi. Ancaq indiki dövrdə elə bir şey yoxdur. Düşməklər olsa belə dolların indekslərində çox qısa müddətdə olacaq. Təbii ki, Bitcoin və altcoinlər S&P 500 bundan istifadə edib nisbətən bağlaşıb. Uzun müddətli bağlaşma, deməli, uzun müddətli bağlaşma gözləmirəm hələ. Hələ nisbətən düşməlidir. Daha sonra isə qalxa bilər. Okey, monthly qrafikdə, yəni çox dərinə getməyəcəm, siz ilə weekly-də baxaq, yəni eyni qrafikdir. Yəni, yenə də deyirəm, burada düşməklər olarsa, ancaq qısa müddətli düşmələr gözləyirəm. Yəni, durub belə bir doların indekslərinin düşməsini gözləmirəm. Nəyə görə? Çünki ən azından inflasiya var, ən azından FED faiz dərəcəsində il sonunda kimi, ən azından sentyabr ayının, səhvləri məsələn, 21-22 olmalıdır artım, yəni faiz qərarı oktyabr ayında yoxdur, noyabrda, dekabrda dalbadal var və çox güman ki, bu ilin sonunda kimi 3 dəfə ən azı faiz artım olacaq və təbii ki, o doların indeks dəyərini nisbətən bahalaşdıracaqdır. Okey. Bu belə. Yəni, doların indekslərində düşmə gözləmirəm. Yenə deyirəm, uzun müddətli kripto alışı üçün eləmirəm və məsləhət də görmürəm. Kim necə istəyir eləsən, ancaq məndən məsləhət deyil. Okey. Keçən ikinci bizim alətimiz əsas olan S&P 500-ə. S&P 500, okey. Nə edə bilər bu aylıq time frame-də sentyabr ayı açılıb görürsünüz. Deməli, yadınızdadırsa, biz hələ 4500 bənd səviyyəsinin üzərində olanda bu hissələrdə S&P 500-ün gücün olmadığını deyirdik və nisbətən ucuzlaşacağını deyirdik. Və burada görürsünüz ki, siz bunu zoom eləsək, baxaq, görək ki, deməli, baxın, görürsünüz, pillə vari bir düşüş əmələ gəlir.
Okey. Belə deyək. Nə qədər pillə varsa, yəni mənim gördüyüm praktikaya uyğun olaraq mən sizə deyirəm. Baxın, nə qədər pillə varsa, bir o qədər düşmə çox güclü olur. Yəni, əgər bu belə olub, birinci pillə olub, ikinci pillə belə düşsəydi, deyərdim ki, su artıq dibdir. Ancaq siz görürsünüz ki, burada hələ pilləkən gedir. Bəlkə hələ yenə də pilləkən getdi, bəlkə hələ 2-3 ayda pilləkən getdi, bilmirəm. Amma o dərin düşüş olanda hamınız hiss edəcəksiniz, necə ki, korona dövründə oldu. Baxın, və mən onu sizə deyim ki, korona dövründə, Covid dövründə sadəcə olaraq belə götürək ki, yalnız bir ay dibe vurdu və yenidən ikinci ay artıq özünü bərpa elədi. Baxın, aprel ayında artıq düşməyin demək olar ki 70%-ni bərpa elədi. Daha sonra isə ralli başladı. Ancaq bu dəfə elə gözləmirəm, çünki bu Covid deyil. Bu prosesdir. Necə deyim? Biri var ki, xəbər çıxdı ki, Covid var falan filan. Okey, Covid də nisbətən elədi. Amma indi böyük bir resesiyada yaşayırıq. Uzun danışmaq istəmirəm. Niyə görə? Çünki zaten Facebook'da, LinkedIn'de izleyenler görüblər yazdıqlarımı, statusları. Çində ipoteka krizisi olsun, çox qlobal və dünyada görülməmiş trilyonluq bir piramida, belə deyək, bir domino effekti olacaq. Deməli, piramida söküləcək. Daha doğrusu, daha sonra Avropada enerji krizisi, yəni görək Putin'in, məsəl üçün, dirəşməyi Rusiya ilə, Avropa ilə ki, yəni zaten bunları siz bilirsiniz, yəni ən böyük qaz kəmərlərini bağlayıb Avropaya gedən Nord Stream kəmərini. Bundan əlavə Avropanın özündə bundan əlavə başqa problemlər də var. Amerikanın özündə inflyasiyalar var. Yaponiyada resesiya başlayıb. Keçən həftə mən xəbər oxudum ki, rəsmi olaraq bunu demək olar ki, açıqlayırlar artıq. Amerika düzdür boynuna almaq istəmir. 2 rüb dalbadal GDP mənfi ilə olub. Amma bunu boynlarına almaq istəmirlər. Görək bu rüb nə baş verəcək. Çox güman ki, bu rüb də artıq mənfi ilə olsa, çox güman ki, Amerika bunu boynuna alacaq və dip ay həminki ay olacaq. Bilirsiniz, dip ay heç vaxt 2 ay, 3 ay olmur. Dip ay 1 ay olur. Yəni bir ay ərzində dip əmələ gəlir və hələ ki mən bu dibi görməmişəm və ehtimal edirəm, gəlin hədəflərə baxaq, S&P 500-ün hədəfinə baxaq ki okey, S&P 500-ün hədəfləri weekly-ə qoyaq. Yəni daha çox dərinə, çox da aşağı hədəflər vermək istəmirəm. Gəlin yaxın zonalara baxaq. Deməli, hədəflər hansılardır? Okey, məndə olan hədəflər bunlardır. Deməli, gəlin qiymət qoyum ki, siz rahat görəsiz onu. Price label qoyaq. Hansı hədəflərdir? Okey. Belə eləyək. Okey. Yəni zaten bu hədəfi qırıb, yəni bir dəfə qırıb düşüb. Ya bu harda 2600 bənd səviyyəsində S&P 500. Çox güman ki, bu dəfə də bu hədəfi qıracaq. Sadəcə olaraq zaman söhbəti var, 1-2 həftənin söhbəti var. Deməli belə. Böyük ehtimal edirəm ki, çox böyük ehtimal edirəm ki, S&P 500 hal-hazırda 3900 bənd səviyyəsindədir və 3000 bənd səviyyəsinə kim düşəcək? Hardasa 1/4 eləyir, 25% eləyir. Yəni ən azı 25% S&P 500 bundan sonra aşağı gəlməlidir. Yəni mənim ehtimallarıma görə. Çox analitika baxıram, hansı ki güclü fundamental analitiklərə baxıram. Onlar çoxusu Covid dövrünə düşəcək deyirlər. Covid dövrü, S&P 500 deyirlər, Covid dövründəki kimi ticarəti olmayacaq. Yəni 2500 bənd səviyyəsi. Ancaq hələ ki mən 3000 bənd səviyyəsinə düşsün, görə özünü necə aparır, ondan sonra qərar verərik. Böyük ehtimal, mənim ehtimalım 3000 bənd səviyyəsidir S&P 500 üçün. Və bu çox güman ki yaxın həftələrdə baş verəcək. Çox güman ki bu ay faiz dərəcəsi açılsın, sentyabrın 20-sidir səhv etmirəmsə. Çox güman ki sentyabrın axırlarına doğru və oktyabr ayı artıq düşmə ayı da olmalıdır. Elə sentyabrın özü də düşmə ayı olmalıdır. Təbii ki bu belə bir dünyada belə bir proseslər baş verir və bu proseslərin içində durub Bitcoin durub 100 min, 50 min olası deyil. Okey, altcoinlar var, hansı ki dollar indeks dəyəri biraz büdürəyən kimi, biraz büdürəməyə bəsdir. Yəni hardasa 4-5 gün büdürəməyə bəsdir. Və S&P 500-un normal olmağı, sağlam olmağı, yəni qısa müddətli söhbət gedir. Olmağı bəsdir ki, təbii ki altcoinlar çox düşmüş altcoinlar, fundamentalı güclü olan altcoinlar. Məsəl üçün Atom dibdən 3-4x elədi, Matic 3-4x elədi. Yəni bu kimi kriptolar eləməyi bacarırlar. Ancaq digər kriptolara baxsaq, top kriptolara baxsaq, 70% 50% heç qalxmadı, 30% heç qalxmadı. Okey, həmin qalxışları bəlkə də tutmaq olardı, ancaq mart ayındakı kimi aydın siqnalı gəlmədi. Məsəl üçün, yay ayında baş verən o düşmələr içində durub nəsə almaq mənim üçün risk idi, mənim üçün şəxsən risk idi. Və mən bu aralar dediyim kimi əsasən Forex odaklanmışam. Kəsati yeri gəlmişkən mən deyim, çox güman ki mən Forex videoları da başlayacağım, çünki daha çox
Düzü kripto daha çoktu ama Forex'te traderlar az değil. İsteyirəm Forex'ı da biraz Azerbaycan'da inkişaf elətdim. Çünkü ben bildiğim kadarıyla hiç Forex videolarda yoktu. Çalışırsam o videolarda çekim Forex hakkında. Bu belə. Okey, S&P 500 dediği hardasa bu yaxın, gəlin həftəlik grafika qoyaq. Həftəlik grafika baxsaq, deməli, mənə görə S&P 500. Okey, S&P 500 hardasa, yəni, bilirsiniz necə, yəni dolar indeksləri indi hardasa bir damcı zəifləyib, amma çox da zəifləməyə inanmıram. Hardasa nə bilim, mən inanmıram ki, bu ay yaxın all time high var idi ha. Bu 4300-4400 band səviyyəsi. Mən inanmıram bu səviyyəni keçə. Nisbətən biraz qalxış edib daha sonra düşə bilər. Yəni bu belə bir qalxış eləmək yəni S&P 500 üçün heç nədir zaten. Yəni heç 3900-dən 4100-ə heç nə bilim 1/4 eləyir. 2% nə bilim 2,5%. Artımı daha sonra düşə bilər. Ancaq bu həddi məncə sürətlə qıracaq. Yəni 3400-3500-ləri mən inanmıram ki burada qalsın. Qala bilər, çox az qala bilər. Yəni durub belə eləməyinə inanmıram mən. Hardasa yenə də 3000 bənd səviyyəsinə kimi düşməlidir. Okey. Bunu da dedik. Deməli keçək bizə başqa nə var idi burada? Okey, Bitcoin əsas gələk Bitcoin'a. Bitcoin da vəziyyət necədir? Bilirsiniz ki, indeks seçirik bax bu hissəni çünki orada data daha çoxdur. Okey, gəl mən burada da bir Bitcoin seçim. BTC USD. Okey. Mikrofon yazır. Okey, hər şey okey. Deməli belə. Bitcoin bilirsiniz ki, yenə deyirəm, lap əvvəlki noyabr vaxtlarından hansı ki bu dövrlərdən mən zaten düşməyini qeyirdik. Yəni biz bunun özə çox ciddi şəkildə deyirdik ki Bitcoin düşəcək. Okey, ara sıralarda biz Mart ayında alt sezonu nispətən tuta bildik. Mən burada müəyyən qədər profit qazandım. Kimlərsə də profit qazandı. Və kəsinliklə Bitcoin'in 50 min olmayacağını deyirdim. Heç 48 minə yaxınlaşmayacağını deyirdim. Və deyirdim ki buradan düşəcək. Okey, bu belə. Daha sonra nə baş verir? Daha sonra iyun bu aylarda, may aylarında hardasa nispətən baxa bilərsiniz. Burada dolar indekslərinin biraz zəifləmə baş verdi və dedim ki nispətən buradan yəqin ki bu bahalaşa bilər. Baxın, bu bahalaşa bilər buradan. Ancaq çox bahalaşma çox getmədi. Heç yəni demək olar ki 27 min 28 mindən 30 min heç 10% bahalaşma, 15% bahalaşma oldu. Çünki yəqin ki satışlar daha çox idi və burada çox da ləngimədi. Ancaq burada dəstəyimiz var idi bizim zaten. Daha sonraki dəstəyimiz bizim bax bu hissələrdə idi. Yadınızdasa mən deyirdim 18 min, 17 min hissəsi. Bundan sonraki baxın mən yenə də deyəcəm. Dəstək var o demək deyil ki, məsəl üçün Bitcoin baxın, nə qədər faiz qalxmağı artıq necə deyim, biraz ehtimal işidir. Yəni baxın Bitcoin də məndə məsəl üçün qalxış üçün məsəl deyim. Qalxış üçün birinci deməli müqavimət bu hissələrdə idi zaten. Məndə 25 mində idi. İkinci müqavimət 30 minlərdə idi. Baxın bu hissədə. Üçüncü müqavimət isə yəni 39 mində idi. Yəni Bitcoin belə qalxıb belə düşüb, düzdürmü? Və Bitcoin belə də qalxa bilərdi. Yəni bu qalxışları bunu demək qeyri-mümkündür. Sadəcə olaraq biz dəstəyi və müqaviməti görə bilirik. Yəni məsəl üçün gəlin sıravini eləyək, fərqləndirək. Baxın ekranı kere bölürəm. Okey, ekranı kere böldük. Aşağıda da yazıram Ethereum. Okey, Ethereum USDT belə Bitsmart-da seçək. Okey. Baxın bir dənə. Baxın bu zoom eləyirəm weekly-də, bunu da zoom eləyirəm weekly-də. Okey, baxın bir dənə. Ethereum 1000'in altına düşmüştü. Bak 1000'in altına düşmüştü. Bak bu hisse 900 dolardaydı ve Ethereum geldi 2000 dolar oldu. Yani buradan buraya kick elədi Ethereum. Okey, kick elədi. Bitcoin geldi işte 18 binde. Bitcoin de kick eləməsi için Bitcoin 36 bin olmalıydı. Ancak görürsünüz Bitcoin 36 bin olmadı. Bitcoin ne kadar oldu? 25 bin. Bitcoin'un artımı ne kadar oldu? Yani Bitcoin'un artımı oldu. Hardasa ne bileyim 50 faiz hiç olmadı. 40 faiz olmadı. Ama Ethereum 2x elədi. Yəni burada dəstək var. Bak burada dollar artıq büdrüyürdü. Yəni dollarda büdrəmə var idi. Düzdür, dollar biraz nisbətən bahalaşdı bu hissələrdə. Ancaq artıq uzun müddətli davam eləyəndə mən yenə deyirəm. Dolların indeks dəyərində dikinə qalxış olmasa, yəni yanaki qalxış getsə ya da flat getsə, o zaman Bitcoin, S&P 500 və digər altcoinlar qalxa bilirlər. O, bir dənə dollar indeksləri gərək güclü sıçrayış edəməsin. Sıçrayış elədisə o zaman bunlar qalxa bilmirlər. Yəni sözümü nəyə gətirirəm? Baxın Ethereum kick elədi, amma Bitcoin nə bilim 50% qalxdı. Və yaxud da gəlin Matic'in özünə. Yəni bu hissədən zaten baxın, eyni hissədir də eyni zamanda. Baxın nə vaxtdır? 13 iyun, iyunun ortası. Matic buradan 33 sent olub və qalxıb 1 dollar üzərinə. Yəni 3x-də Matic eləyib. Matic 3x eləyib, Ethereum kick eləyib. Amma gəlsək məsəl üçün Solana'ya.
Solana'ya. Solana da dibi təbii ki buradır. Solana bədbaxt. 28 dollardan qalxıb olub 46 dollar. Okey, bu da 50%-dan nisbətən yuxarı qalxışdı. Amma bu 2x-2x-ə bilməyib. Artıq sual yaranır. Okey, tutalım ki biz deyək ki dip səviyyəsini tapdıq. Dedik ki artıq iyun ortası dip səviyyəsidir. Hansı altcoin almaq lazımdır? Okey, məsəl üçün mən bu hissədə alış eləmədim. Çünki mən yenə də qorxurdum. Yəni açığı deyim ki Bitcoin'in 20% falan qalxışını gözləyirdim. Amma Ethereum'dan durub 2x falan gözləmirdim və yaxud da Matic'dan durub 3x falan gözləmirdim. Okey. Bu hissədə məsəl üçün tutalım ki dibi tapdıq. Tutalım ki gəlin yuxarıda Ethereum'u qoyaq. Ethereum'u qoyaq. Aşağıda da doların indeks dəyərini qoyaq. Okey. Dollar indeksləri. Baxın, dollar indeksləri deməli görürsüz. Aşağıda dollar indeks dəyəridir. Görürsüz baba bu düşdü. Artıq baba burada ucu dollar indeksləri baxın bu hissədə baba bu şamda. Yəni 11 iyul şamında, 11 iyul şamını. Artıq dolların indeksləri başladı zəifləməyə və flat getməyə. Okey. Bu hissədən okey, alışlar tutalım ki başladıq eləməyə. Hansı altcoin almaq? Bakıyorsunuz bu yaşıl şama kimi. Ya dolların indeksləri sadəcə büdrədir. Baxın, aşağı qrafiki gəlin zoom eləyək. Baxaq. Dolların indeksləri 11 yıldan 109 bənd səviyyəsində idi. Gəldi düşdü 104 bənd səviyyəsində. Yəni 5%, 6% ucuzlaşma oldu dolların indekslərində. Büdrədir. Mən buna büdrəmək deyirəm. Heç korreksiya demirəm. Bu büdrəyiş, bu büdrəyiş avtomatik olaraq nə baş verdi? Həm altcoinlər çox düşmüşdü deyə. Okey, həm altcoinlər çox düşmüşdü, Bitcoinlər çox düşmüşdü deyə. Okey, burada nisbətən bu Ethereum, baxın bu Ethereum. Doların sadəcə olaraq 1, 2, 3, 4 həftə, 4 həftə, 4 həftə, yəni 1 ay, 4 həftə yana ki getməyindən 2x elədi. Yəni dollar indeksləri qalxan istiqamətdə olanda şey qalxa bilmir, kriptolar qalxa bilmir, buna əmin olun. Yəni ona görə birinci başlıca DXY-a baxın, dıxıyı. Dıxıyı qalxa-qalxa yenə deyirəm, altcoinlar qalxa bilər, amma əsas odur ki, dikinə qalxış olmasın. Okey, baxın görsünüz necə, burada strong qalxış olub bu həftədə, 15 avqusta, Ethereum'dan aşağılayıb. Baxın Ethereum gəlir sözünə 16% düşüb Ethereum, yuxarı baxsanız görərsiniz. Yəni doların indeksləri bir həftə cücərən kimi Ethereum'un ürəyi getdi, 16%. Okey, bu belə. İndi nə baş verir? Deməli, dollar indeksləri zaten dediyi biz pilləvari olaraq zaten qalxmalıdır. Yuxarı 120 bənd səviyyəsi ona görə mən durub Ethereum'unda hardasa nə bilim çox bağlaşmağına inanmıram. Və yaxud da Bitcoin gəlin qoyaq bura. Əsas Bitcoin analiz edirik. Bitcoin indeksləri. Keçək bir kanalıya. Okey. Silək hamısını. Okey. Bitcoin'da hardadır hədəfimiz? Deməli, elə premoy mən gəlin şey qoyun. Nədir o? Price label qoyun. Bu hissədə və bu hissədə. Loqarifmik deyil deyəsən. Loqarifmik. Okey. Okey, Bitcoin'in 14.000 hissəri, 14.000-lərdə və 8.000-lərdə. Baxın, Bitcoin'in ən azından mən yenə də deyirəm. Yəni S&P 500-ü nəzərə alsaq, nə bilim DXY-ı nəzərə alsaq, dünyada gedən prosesləri nəzərə alsaq, ən azından 14.000, 13.000 səviyyəsinə kimi düşəcəyini ehtimal edirəm. Yəni yenə də deyirəm, mən inanmıram ki Bitcoin baxın, bu 25.000 həddini keçə bilsin. Yəni, nisbətən balaca, nə bilim, 22.000 falan bəlkə ola bilər. Ki, ani, özü qalxanda biz necə qalxıram işə çalışdırmaq üçün. Baxın, ani olaraq sürətlə qalxır ki, məsəl üçün bir gün içində, iki gün içində qalxır ki, hamı deyir ki, ayda yox, ayda yox, Bitcoin ucu 25.000-ə gedir. Və həmin hamı dediyim momentdə də oradan sürüşüb düşür. Yəni, Bitcoin'ın haradasa 22.000 civarlarından 14.000 səviyyəsində kimi düşəcəyini inanıram. Ehtimal edirəm. Amma bu son deyil mənim üçün. Mən ehtimal edirəm ki, 13.000, 14.000 səviyyələrinə düşüb Bitcoin. Nisbətən flat gedib, indi baxacaq dolların indeksləri, mən onda bilmirəm necə aparacaq, indi baxmaq, o moment baxmaq lazımdır. Mən ehtimal edirəm ki, Bitcoin haradasa 14.000, 19.000 civarına flat gedib, heç 19.000 amma 18.000 deyil. Daha sonra bir dənə aşağı xət qoyulmalıdır, baxın belə. Yəni bu proses hələ ki 14.000, 8.000 də mən nəzərə alıram onu. Yəni ola bilər ki, yenə deyirəm, Bitcoin düşsün 14.000 flat getsin, düşsün 8.000 riskə qalxmasın, riskə qalxmasa ya. Baba bu belə deyək, məsəl üçün düşdü, belədir, düşdü 8-inə. Bu ani qalxış olmasa ya, görsəz ki, burada fırlar, bilin ki, növbəti hədəf 5.000-dir, bəlkə də 3.000-dir. Yəni, mən bunu deyirəm. Yəni, əgər ani qalxış olmasa 8.000-dən, ya orada da başlasa flat getmək, necə ki, baxın, indi gedir flat. Necə ki, burada 40 milyardə getmişdi flat. Necə ki, burada gedəcək flat, necə ki, burada. Bilin ki, Bitcoin 8.000 altına düşsə, məndə bir dəstək həddi yoxdur. Dəstək həddini artıq bilmək üçün gələk baxaq əvvəlki volyumlara, nə bilim, təqribi olaraq nəmi seçək ki, bu hissələrdə falan, 5.000.
Yani Fibonacci rəqəminə baxsaq, əgər bunu 13.000 götürsək, bunu 8.000 götürsək, növbəti hədəf 5.000-dir. Yəni Fibonacci rəqəmlərinə baxsaq. Yəni hələ ki, yenə deyirəm, 14.000, 14.000-də flat gedib 8.000-ə düşüb qayıtmağını ehtimal edirəm. Amma 8.000-ə düşəndə də yenə də baxmaq lazım olacaq ki, yaxın bir həftədə, 2 həftədə toparlanmasa, bilin ki, növbəti hədəf 5.000 olacaq. Amma durub da Bitcoin'in bahalaşmağına mən inanmıram. Okey. Çünki S&P 500-ə bağlaşma gözləmirəm. Gələk deməli VIX-ə. VIX nədir? VIX S&P 500-ün volatillik indeksidir. Volatillik indeksi. Yəni VIX qalxarsa, baxın bu korona dövründədir. Baxın bu hissə, baxın. Bu korona dövründədir. Və bu korona dövründə gözsüz qalxmışdı, S&P 500-ün ürəyi getmişdi. Yəni bu qalxışa gəlmədi. Şam xətti qoyum ki, daha rahat olsun sizə. Okey. Baxın, bu qalxışlar baş verəndə VIX-də və bu qalxışlar baş verəndə S&P 500-ün ürəyi gedir. Və təbii ki, Bitcoin də ürəyi gedir. Baxın, bu qalxışlar baş verəndə. Okey. VIX-i nə gözləyirəm? VIX-i mən böyük ehtimal edirəm ki, çox böyük ehtimal edirəm ki, VIX hardasa bu hissələrdən belə xətt götürək, hardasa bu hissələrdən pump olmalıdır. Yəni bu pump çox güman ki, S&P 500-ü dediyim kimi aşağılara salacaq. Bu VIX-dən gözlədiyimdir. Yəni durub VIX-dən də belə aşağı düşüb buradan da bu həddi qırıb aşağı gedəcəyinə inanmıram. Ona inanmıram. Okey, başqa belə bir alətimiz qalmadı səhv etmirəmsə. Baxım, S&P 500-ü Bitcoin-dir. Hə, Bitcoin dominantlıq əsas məsələ. Gəl bunu çevirək şama. Bitcoin dominantlıq tarixi, deməli tarixi deməyək, 4 ilin minimumundadır. Yəni Bitcoin'in dominantlığı 39%-in belə altına düşdü. Əslində mən bunu gözləmirdim. Gözləmirdim deyəndə ki, zaten orada dəqiq rəqəm demək çətin bir şeydir. Ancaq mən inanıram ki, 37, 38, 39 bu hissələrdən nisbətən qalxış olacaq və bu qalxış elə özü Bitcoin'ə salacaq. Bir siz mənimlə maraqlıdır. Baxın. Altcoin'lər Matic-i çıxmaq şərti ilə Ethereum zaten qayıtdı. Bir çox altcoin'i nəzər alsaq, yəni qiymətini, indiki qiymətini və Bitcoin dominantlığını nəzər alsaq, mən bundan sonra Bitcoin dominantlığını qalxarsa, altcoinlər nə edəcək mənə maraqlıdır. Yəni, Bitcoin dominantlığının qalxmağı bir mənalı olaraq 90% hallarda Bitcoin qiymətini salır. Altcoinlər isə anasını ağladır. Yəni, zaten altcoinlər anası ağlayıb 90%-ın. Okey, de, yenə deyirəm, 95%-ın deyib. 5% çıxaq, 100-dən 5 dənəsi, 6 dənəsi performans göstərib. Chili's kimi, nə bilim, orada başqaları var idi. Hansı ki, 2-3x eləyiblər. Amma yəni Bitcoin dominantlığı o deyil axı. Bitcoin dominantlığı bilirsiniz necə? Elə bir güllə kimidir. Yəni necə? Enerji yığmaq üçün bu qalxmalıdır ki, yenə deyirəm. Bu qalxmalıdır ki, düşəndə altcoinlər qalxsın. Bu qalxmalıdır ki, düşəndə. Söhbət ona gedir ki, görün bu hansı dip səviyyədədir. Yəni bundan sonra durub da, nə bilim, altcoinlərdə alt sezon falan gözləmək. Okey də, yenə deyirəm, alt sezon deməyək ona. Ona alt sezon o deməkdir ki, siz bilirsiniz alt sezonu. Alt sezon o deməkdir ki, girirsiniz Binance-a, seçib baxırsınız kriptolara, bütün kriptolar plusdadır. 5%, 7%, 10%, 50%, 40%. Elə şey olmur axı. Elə şey olmur. Girirsiniz baxırsınız ki, yəni məsəl üçün nə bilim, top kriptolara baxsaq, məsəl üçün, okey, görürsünüz mənfilər də var. Yəni və qalxışlar da o qədər deyil. Mənfi 3% var. 1%, 2% müsbətdə olanlar var. Yəni bu alt sezon deyil. Bu sadəcə olaraq elə balaca korreksiyalardır. Yəni sözümü ona gətirirəm ki, zaten okey. Zaten. Yəni Bitcoin dominantlıq qalxmalıdır və mən ən azından bu 55 səviyyəsinin üzərinə qalxmağını gözləyirəm. Və Bitcoin dominantlığı bu hissələrə. Və bu hissələr qalxanda görək Bitcoin onda nə edəcək? Yəni mən postu başa düşə bilmirəm ki, altcoinlər onda hansı istiqamətdə gedəcəklər. Yəni Solana nə bilim 5 dollar mı olacaq, 4 dollar mı olacaq, DOT 1 dollar mı olacaq? Yəni bilmirəm. Yəni o katastrof hələ qabaqdadır. Mənim üçün katastrofa, necə ki mən aylar əvvəlcə deyirdim katastrofa gəlir və katastrofa gəldi 70-80% düşüblər, yenə də deyirəm ki bundan sonra da elə düşüşlər olacaq. Yəni mənim ehtimalıma görə. Yə, qalxmaq görmürəm, dolar indekslərində düşməyi görmürəm, S&P 500-də qalxmaq görmürəm. Yəni Bitcoin ayrı bir planetdən gəlməyib. Bunu yəni alien eləmək lazım deyil, bunu inoplanetən eləmək lazım deyil ki Bitcoin başqa bir şeydir. Xeyr, Bitcoin-i kim alır? Bitcoin-i böyük fondlar alır. Biz nə alırıq? 50.000, 100.000, okey, 1000, nəsə. Biz nə təsir edirik ki ona? Bunun market kapı 300-400 milyarddır. Buna təsir edən biz deyilik. Buna təsir edən stokların alıcılarıdır. Stokların sahibləridir. Böyük fondların sahibləridir. Və dünyada bu dəqiqə resesiyadır. Yenə deyirəm, onlar birinci Bitcoin-lərini satacaqlar. Birinci.
birinci Bitcoin'ını daha önce de altcoin'e satacaklar. Leş kıymetine koyacaklar yani bunlar onu. Yani bundan 90% emin olabilirsiniz. Yani durup da S&P 500 düşecek, dolar indeksi yer kalkacak ve Bitcoin ondan bir yerde kalkacak. Yok, öyle bir skaska yoktu, öyle bir nakıl yoktu. Öyle bir şey olabilmez. Yani Bitcoin'i ilahileştirmeyin. Okey, Bitcoin farklı bir aletdir, güzel aletdir. Dəhşət performansı var, nə bilim, milyonlarla faiz qalxıb on ilə. Okey, mən bunu qəbullanıram. Amma vaxtında, durub da indi bundan sonra Bitcoin 100x-ına yaxın 3 ildə 4 ilə gözləmək lazım deyil. Yəni, elə illüziyalara qapılmaq lazım deyil. Bağlanmaq lazım deyil, mənim sözüm. Bağlanmayın. Kriptolara bağlanmayın. Okey. Başqa belə bir əlavə yoxdur. Deməli biz Bitcoin həm Bitcoin dominantlığından baxın, mən Bitcoin dominantlığında belə bir ciddi siqnal görmürəm hələ. Yəni hələ ki nisbətən ucuzlaşma olmalıdır, yəni düşmə olmalıdır, daha sonra qalxış olacaq. Yəqin ki çox güman ki bu hissələrdən 35-36-37%-lərdən. Amma others.d-də məndə siqnal var, gəlməz son deyim. Okay, others.d. Others.d-də məndə siqnal var. Hansı ki Weekly'de götürsək, məndə others.d-də, baxın, bu hissədə, baxın, 14.81, 15% götürək. Bu hissədə güclü bir müqavimət var. Yəni, bu qalxa bilər, 13.73-dür. Bu sabah, Kaba dedi ki, bu həftəliydi. Gələn həftə, o bir həftə nisbətən qalxış verə bilər, altcoin'lar da qalxa bilər. Ancaq daha sonra bu həddi keçməyib, daha sonra ciddi şəkildə gəlməzsə həddləri qoyum. Məndə hədəflər, deməli, buradadır. Buradadır və buradadır. Okey. Mən ehtimal edirəm ki bu 14.81%-ni keçə bilməyib, yəni baxmaq lazımdır bu hissələrə. Bu keçə bilməyib, daha sonra 11% 11%-i qırmağını böyük ehtimal edirəm. 7%. Yəni mənim üçün əsas hədəf 7%-dir. Yəni bu nisbətən kraş olaraq 7%-ə düşəcək. Bu zaman nə başlayacaq? Baxın. 14%-dən indiki altcoinlər var ha. 125 dənə altcoin də belə götürək. Topunu çıxın. Ethereum'u çıxın, nə bilim, top 10'da kim var, ADA var, XRP var, onları çıxın. Top 10'u çıxmaq şərtilə altcoin'ların indiki dominantlıq faizi 14.81%, indi hal-hazırda 13.73%-dir. Siz təsəvvür edin ki, bu 7%-ə düşdü, 2 dəfə düşməkdir. Yəni 50% düşmək deməkdir. Yəni gör market, görün altcoin'lar hansı həddə düşəcəklər. Elə altcoin var ki 30% düşəcək, elə altcoin var ki 80%, 90% düşəcək. Yəni mənə görə. Okey. Altcoin'da dediğim kimi müqaviməti mən dediyim, hədəfləri mən sizə dediyim 11% gəlin çıxmayın, 11% inanmıram. Məncə 10% inanmıram. Məncə belə promoy buradan pilləvarı olaraq çox böyük ehtimalla düşəcək 7%-lərə kimi. Okey, azərçəmizə deyim də dedik. Başqa belə bir əlavə yoxdur. Yenə deyirəm, Bitcoin'in mən məsəl üçün deyirəm ki bu tərs nəsidir Bitcoin'in tərs nəsidir, baxıram mən arada bir. Okey, Bitcoin'in baxın, siz deyə bilərsiniz ki Nizami burada deməli MACD siqnal verib, yəni deməli artıq burada da kəsişmə var, məsəl üçün bunun qalçıq papirləri ki kəsişmə var, nisbətən qalxış olmalıdır, mən heç demirəm deyə, ola bilər, hər şey ola bilər, eləcə də RSI dip vurub, amma downtrend güclü və bazar əhval ruhiyyəsi çox pis olduğuna görə mən yenə deyirəm, baxın burada da yeri gəlsin kəsişmə baş vermişdir də. Yeri gəlsə burada da qırılma baş vermişdi və yeri gəlsə burada da yaşıl var idi. O deyil. Bilirsiniz, o deyil. Onu siz hamınız görəcəksiniz. O dibi siz hamınız görəcəksiniz. Bax, bu dip var idi, mayda olan. Bu dip belə eləsəydi, mən deyərdim ki, hə. Amma o elə eləmədi. Bitcoin sürünə-sürünə qalxdı bu 25 minə. Sürünə-sürünə. Yəni, adamı çərrədə-çərrədə qalxdı bu 25 minə. Burada harda volyum var, burada harda güc var. Okey. Çox da uzatmaq istəmirəm. İnşallah çalışacağım həftəli olaraq proqnozları yenə də update eləyim sizin üçün. Hər birinizə uğurlar. Nəsə sualınız olsa, deməli, Telegram kanalımı qoyacağım deməli, bu videonun altına linkini. Bir də əlavə olaraq istəsəz bu videoda şərh də bildirə bilərsiniz. Okey, uğurlar hər birinizə. İnşallah görüşənə dək.